Salam dəyərli izləyicilər, Azərbaycanın tanınmış jurnalisti Rahib Qəribə xəsarət yetirilib. Bu barədə Lemtaz məlumat yayıb, qeyd olunur ki, hadisə jurnalistlər binasında qeydə alınıb. Orada yaşayan tanınmış jurnalist Rahib Qərib bir qrup şəxs tərəfindən döyülüb. Belə ki, Rahib Qərib avtomobilini park eləyərkən digər maşını yüngül zədələyib. Buna görə həmin avtomobilin sahibi və onun yaxınları jurnalisti döyüblər. Faktla bağlı Səbail rayon polis idarəsində araşdırma aparılır. Məsələ ilə bağlı Rahib Qərib bildirib ki, aldığı xəsarətlər səbəbilə klinik tibbi mərkəzdə müalicə alır. Gecə saatlarında TikTokda hərbi geyimdə canlı yayımda idim. Avtomobilimdə olan emblemi izləyicilərimə göstərmək üçün həyətə düşdüm. Səhlənkarlıq nəticəsində istəmədən qarşıdakı Range Rover markalı avtomobilə cüzi zədə yetirmişəm. Bunun üstündə maşının sahibi və qohumu mənimlə dalaşdı. Xəsarətlər aldım. Təcili tibbi yardım maşını ilə klinik tibbi mərkəzə aparıldım. Xəstəxanadan sırağa gün buraxılmışam. Ayağım sınıb, hazırda polis məsələni araşdırır. Sonadək gedəcəm ki, cəzalarını alsınlar.